Oktyabr ayının 27-si Gəncə Ağır Cinayətlər Məhkəməsində İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə zalında Nərmin Quliyevanın əmsi Arif Quliyev şahid qismində dindirilib. Təfərrüatlar video materialda. O ifadələrdə biraz da o qərəzli münasibət hiss olunurdu. Deməli, Şərifin qardaşından, rəhmətlik Nərminin əmsinin ifadəsində biraz o qərəzlik müşahidə olunurdu. Biz də təbii ki, bilirik ki, o qərəzlik hardan qaynaqlanır. Bu, deməli, bu ittihamı irəli sürən, il yarım bu cinayət işini istintaqına aparan və işi məhkəməyə göndərən istintaq orqanının, prokurorluğun təbii ki, mövqeyi ondan ibarətdir ki, bunları bu formada məlumatlandırır, bu formada təlimatlandırır, bunları inandırmağa çalışır ki... Kamal Qılıcovun adı burada hallandı ki, yas mərasiminin içində ayın 10-u günü gəlib və hamını yığıb bildiribdir ki, sizin uşağın qatili... Bəli, Süleymanov. Ümumiyyətlə kimdə bu Kamal Qılıcov? Kamal Qılıcov Respublika prokurorluğunda bir xeyr, o dövrdə başqa bir idarə rəhbərliyi edirdi. Mən bilmirəm, hansı statusla gəlib orada iştirak edirdi, hansı səlahiyyətlə o belə bir məlumat verirdi. Yəni onu biz demirik, onu şahid özü ifadəsində bildirdi ki, Kamal Qılıcov yas mərasimində belə bir məlumat verir ki, bu cinayəti ilkin Süleymanov törədir. Yəni əvvəla onu müəyyən etmək lazımdır ki, ümumiyyətlə Kamal Qılıcovun buna belə bir səlahiyyəti vardı mı? Belə bir məlumat versin. Məncə yox idi, çünki onun istintaq qrupuna heç bir aidiyyəti yoxdur, olmayıb. O vaxt da yox idi, sonra da olmayıb. O, elə bir səlahiyyəti olmayan şəxs necə o istintaq qrupunun adından danışa bilər və orada hamıyı inandıra bilər ki, bunu İlkin Süleymanov törədir. Bu, əslində, təqsizlik prezumpsiyasının pozulması deməkdir. Özdə də səlahiyyətli, vəzifəli bir şəxs tərəfindən, prokurorluq işçisi tərəfindən bu pozulması deməkdir. Biz də bunu araşdıracağıq. Görə Kamal Qılıcovun burada nə marağı olub, nə üçün belə bir fikri bildirib özdə yas mərasimdə hamının iştirakı ilə olan, bütün kənd cəmatının iştirakı ilə keçirilən yas mərasimdə. Onun nə səlahiyyəti var, o informasiyanı haradan alıb və bunun məqsədi nə idi bu cür informasiyanı yaymaqda? Biz onunla bağlı araşdıracağıq. İlkin Süleymanovun üzərində qanuni məhkəmə qərarı var idi mi? Yəni o məlumatı verdiyi zaman? Belə çıxır ki, yox. Yox. Belə çıxır ki, yox. Çünki yas mərasimindən söhbət gedir, üç gündən gedir. Söz yoxdur, demək, ilkin 6-sı yanvardan 10 yanvar tarixinə qədər polis dairəsində olub. Amma yas mərasimi haradasa 6-sının 10 arasında olub. Belə çıxır ki, ittiham da bilirsiniz ki, 10-u yanvarda elan olub. Və o, deməli, ittiham elan olunana qədər ki, mərhələdən söhbət gedir. Hətta ittiham da elan olunmamış, belə çıxır ki, Kamal Qılıcov kütləvi şəkildə kənd cəmatını elə bir həssas bir məsələ ilə bağlı, elə bir xüsusilə ağır bir cinayətlə bağlı bir məsələni deməli, bəyan edir ki, bu cinayəti İlkin Süleymanov törədir. Orada kanistrlə bağlı söhbət getdi. Həmin kanistrlə bağlı cinayət işində hər hansı bir sənəd kimi, sübut, dəlil kimi götürülübmü o? Orada ümumiyyətlə meydin ətrafında müəyyən predmetlər olub, bu predmetlər götürülüb və ekspertizlə təqdim olunub və rəylər alınıb. Yəni, o elə bir əhəmiyyətli bizim üçün bir məsələ deyil. Əl izi falan olsun. Orada bəli, əl izləri ilə də bağlı suallar qoyulub ekspert qarşısında. Hətta İlkin Süleymanov və digərlərinin əl izləri vardı mı? Bax, belə bir suallar qoyulub. Cavab gəlib ki, İlkin Süleymanov orada heç bir əl izləri yoxdur. Yəni, ekspert rəyi var bundan bağlı. İlkin Süleymanov orada soruşdu ki, Murad, mənim qohumum, əmoğlu Murad, kiməsə icazə verib, verməyib ki, yəni evləri axtarasınız. Siz belə bir ifadə işlətmişsiniz, yəni Arif Quliyevə. Ümumiyyətlə, onun dediyi o ifadələrdə bir həqiqət var idi. İndi məsələ burasındadır ki, hakimlər sual verdi özləri maraqlandır, hər diqqət yetirdisə. Ki, o məsələ özləri aydınlıq gətirdilər ki, yəni siz istəsəydiniz o binaya evə girə bilərdinizmi? Bildirdi ki, bəli, girə bilərdik. Və yaxud belə bir sual oldu ki, ümumiyyətlə, Murad dedimi siz bu evə girməyin? Cavab belə oldu ki, yox, belə bir söhbət olunmalı. Yəni, nə o evə girməyə cəhd olmayıb, nə də ki, Murad və digərləri o evlərə baxılmasına maniyyət törətməyib. Yəni, bunu özləri təsdiq edədilər. Həmin şahidlər özələ təsdiq. Bəs o zaman niyə maraqlı? Kamal Qılıcovu məhkəməyə dəvət olunacaq mı ki, bax, onun nəyə qür elədiyini farda sözü çəkilməsi? Biz onu götürqə eləyəcəyik, məsləhətləşəcəyik onunla bağlı hansı adımlar atmaq olar. Onu hələ biz araşdıracaq, ondan sonra biz öz münasibətimizi bildirəcəyik bununla bağlı. Görək, Kamal Qılıcov ümumiyyətlə bu istintaq qrupunda, nəsə istintaq qrupuna bir aidiyyəti olunmu? Onu aydınlaşdıraq, ondan sonra biz münasibətimizi edirik. Ne yazısı var görən onu? Demək ki, o zamanki polis rəisi, burada çox adı hallanan Şirin
Şirzad Əsgərov. Şirzad Əsgərov. O necə dəvət olunacaq məhkəməyə şahid kimi? Biz onu da araşdırırıq. Çünki gözlürük bütün şahidləri dindirək, görək əlavə nələr ortaya çıxacaq. Biz onları ümumiləşdirib, yekunda bir qərara gələcəyik, məsləhətləşəcəyik ki, kimlərin əlavə şahid kimi məhkəməyə çağırılması vacibdir. Demə, əvvələ Kamal Qılıcov, ümumiyyətlə bizim bildiyimizə görə Kamal Qılıcov ümumiyyətlə bu istintaq qrupuna heç bir aidiyyatı olmuyor. Amma 6 yanvar tarixindən 10 yanvar tarixinə qədər Kamal Qılıcov hansı statusda o proseslərdə iştirak edib, onun funksiyası nədən ibarət olub, hansısa göstərişlər veribmi, verməyibmi, bununla bağlı biz müəyyən araşdırmalar aparacaq. Düzdür, İttiham tərəfi deyir ki, 10 yanvar tarixində biz İlkin Süleymanov saxlamışıq. Amma siz də şahid olduğunuz ki, məhkəmə proseslərində iştirak edirsiniz. Mərhum Nərimin Quliyevin özünün yaxın qohumları, əmiləri, anası, atası iştirak edirlər və hər dindirmədə onların hər birinə biz, hətta məhkəmə hakimlərinin özləri də sual verirlər ki, İlkin Süleymanovun nə vaxt həbs olunması barədə sizdə məlumatlar varmı? Hamısı bildirir ki, 6 yanvar tarixdə həbs olunur və bir daha buraxılmıyor. Yəni, əslində, zərər çəkmiş şəxsin özünün deyək ki, qohumları, yaxınları tərəfindən də bu fakt təsdiq olunur. Amma çox təəssüflər olsun ki, ittiham orqanı, istintaq orqanı qətiyyətlə bildirir ki, yox, biz onu 6 yanvarda saxlamamışıq. Keçən məhkəmədə deyirdi ki, mən iştirak eləmişəm, amma bu dəfə dedi ki, iştirak eləməmişəm. Sanki elə bil özü də istəyirdi, nələrsə gah gizlədirdi, gah gizlətməyə çalışırdı, demək istəmirdi. Muradla bağlı ifadələrini orada toxundu. Muradla bağlı ifadələrində hansı ki, indiyə kimi deyirdilər ki, Murad o evi yoxlamağa bizi qoymamışdı. Belə polis də mətbuatda yayılmışdı, ki, polis tərəfindən də yayılmışdı hər tərəfdəki. Bəs evi təkcə biz güya bizim evindən Muradkinin evi yoxlanmayıb, Əmgilin evi. Amma Arif özü də dedi ki, belə bir halla mən rastlaşmamışam. Ümumiyyətlə, Murad bizə belə bir söz deməyibdi. Hətta, özür istəyirəm, orada bir belə ifadə işlətdi ki, sanki ifadəsindən, sanki bunları sanki köklənmiş kimi, güya Murad nəyəsə gizlə deyibdi, bunları evə qoymamış kimi belə bir söz dedi. Amma hakim deyəndə ki, orada belə bir ifadə işlətdi ki, Murad vaxtı ilə axtarış vaxtı bizi başqa istiqamətə yönləndirdi. Onun cavabını da verənmədi ki, ilkin özdür dedi ki, hansı istiqamətə yox, bu nədən, niyə nəzərə elə alırsınız ki, Murad sizi başqa istiqamətə yönləndirib. Amma hansı ki, orada sual da çıxdı ki, polis rəis deyib ki, kəndi kim yaxşı tanıyır? Əlbəttə ki, Murad o kənddəndir, özü də polis deyir, əlbəttə kəndin 3 çıxışı var. Biri ümumi çıxışdı, orada normal çıxışdı, amma iki tərəfdə isə, belə deyəndə, arxa yollar deyib. Arxa yollardan çıxışlar var, onda Murad normal şəkildə deyibdir. Bunu deməməli idi, əlbəttə ki, deməli idi. Orada sonradan razılaşır ki, bəli, bu artıq nöqsan deyil. Amma hansı ki, çalışırlar ki, sanki heç nədən bir günahkar çıxarsınlar. Belə bir şeylər orada şahid olduq. Amma sonra ifadələrində hakim və vəkillərin verdiyi ifadələrdən sonra cavab vermədiyi üçün sonradan hər şey razılaşır ki, yox, bu da normaldır. Bu da belə. Sonra bir də orada, məsələn, çox gözəl bir məqama rastlaşdıq ki, o deyir ki, sanki günahkar çıxartmaq istəyirdi ki, Muradın anası, atası, anası daha doğrusu yoldaşı hadisə yerinə çıxmamışdı. Üzr istəyirəm, əvvəla deyim, Muradın yoldaşı həmin vaxtı, dönə-dönə üzr istəyirəm, Muradın evladı olmalı idi bildiyimə görə. Nəyə görə o hadisə çıxmaq? Əlbəttə ki, çox çətindir. Amma orada vəkil də sual verdi ki, məgər sizin ailə üzvlərinin hamısı gəlibdir? Orada bir dedi ki, Aynurə də sizin şəxsən uzandı ki, Şərifin yoldaşı Aynurə gəlibmi ora? Dedi, gəlib 11-də. Amma bizim də, bəli, ora, ümumiyyətlə həmin gecə ora getməyib. Bax, bunlar çox gözəl, özü də çox gözəl heyrətini deyir ki, bu boyda hadisə baş verib. Niyə Muradın anası küçüyə çıxmır? Bunu heyrətləndirici deyir ki, bunu günahlandırır ki, Murad, belə deyim də, Murad hər halda Muradın anası digər uşağa görə çölə çıxmamanı günahlandırırsa, biz bugünə kimi onu deyirik, niyə Aynurə xanım hadisə yerində ora gəlməyib? Niyə Aynurə xanım hadisə günü uşağına baxmaq istəməyib? Bax, biz görürsünüz, haqlı şəkildə bunu biz bugünə kimi bunları tələblər edirik. Və biz ona görə deyirik ki, görəsən bu uşaq onun uşağı deyilmi ki, buna görə gəlməyib ora, maraqlı olmayıb onun üçün. Biz bu suallar altında həmişə davamiyyətli olaraq fikirlərimizi bildirmişik. Sağ olsun, Arif də bugün bizə çox kömək elədi bu barədə. Gördüyünüz kimi, mən açıq gözləmirdim. İtlərlə, orada bir məqama toxunum. İtlərlə bağlı dedi ki, kesin məhkəmədə demiş, səhv eləmirəmsə, kərt yoxlanıb, mən də oradaydım. Amma bu məhkəmədə deyir, itlərlə bağlı mən yoxlamada orada olmamışam. Amma o itlərlə bağlı yoxlamanı istədiyim, atası da o kesən ifadələrində bildirmişdi ki, itlər, yəni Nərminin ana evindən, yəni daha doğrusu Şərifin ata evindən, Nərmin getdiyi itdiyi evdən, it hansı ki oradan gedib yuxa çıxıb oradan, çıxıb yuxa çıxıb oradan deyilənə görə, o evdən Şərifin öz evlərinə gəldiyi istiqamətə gəlib və orada bizim Atamgilin evin yanından da keçib, amma itlər orada həmin bizim Atamgilin evinə girməyibdi. Oradan belə məntiq düşünür ki, əgər ilkin o ev aparsaydı, itlər o iyi bilib ki, Nərmingilin ata evindən çıxıb və baba evindən daha doğrusu öz evlərinə gəlib. İyi bilməsə itlər o yol gəlməzdi.
Deməli, iyi bildiyi üçün, əgər Nərim oradan gəlmiş olsaydı bizə, itlər onu da görərdi. Hər halda evə girərdi. Bunu kesən əvvəlki məhkəmələrdə atası bunu təsdiq eləyibdi. Arif burada dedi, xəbərim olub. Bir məsələni də orada çox gözəl məqama toxundu ki, İlkin, özü də gördünüz, İlkin çox mükəmməl suallar verirdi. Həqiqətən də bizim də istədiyimiz daim odur ki, İlkin özü də suallarını versin. Mükəmməl suallardan biri də oydu ki, İlkin yanğın vaxtı meyitdən iyi gəlirdimi? Dedi, mən hiss eləmədim. Yox idi. Biz onu davamiyyətli deyirik, amma hansı ki onu gizlədirlər. Bu meyitdən iyi gəlməmək, onu göstərir ki, biz mən belə düşünürəm də. Mən də düşünürəm ki, normalda adi bir balaca özdə dəfələrdə məişətdə də özümüz olub. Hər hansı saçımızın bir yeri və yaxud da qolumuzun bir tükü təsadüfün yanında iyi oraları götürür adi. Amma necə ola bilər ki, bir insanı ağır şəkildə, kömürləşmiş şəkildə qədər yandırırlar, orada iyi gəlmir. Demək istədiyim odur ki, necə ola bilər ki, zaten ekspert rəyi də onu təsdiq edir ki, meyit 3-4 gün, özləri deyib 3-4 gün qabaq öldürüb, amma İlkindən zorlan aldığı ifadələrdə İlkinin həmin axşam öldürüb və həmin gün yandırdığını o ifadəni alıblar. Bəli, işgəncə altında verdiyi ifadə, laf deyək ki, İlkin işgəncə altında ki, sən vəkil edir, işgəncə altında verməyibdi bunu. Necə ola bilər ki, ekspertin çıxartdığı rəylərlə, indi mən çox toxunmaq istəmirəm məsələlərə. Yasmində kənd cəmaatını yığıb, baxmayaraq ki, onun istintaqa heç bir aidiyyatı olmayıb deyilənlərə görə və bildirməsinə görə ki, sizin uşağın qatili İlkin Süleymanovdur deməsini necə dəyərləndirirsiniz? Biz bunu şikayətiniz olacaq mı bununla bağlı? Biz bunu proses hələ çox mən düşünürəm gələn proseslərə daha şiddətli məqamlar ortaya çıxacaq. Çünki Arifdən ümumiyyətlə bu məqamları mən gözləmirdim. Amma bizim bildiyimiz bir çox faktlar var ki, gələcək dindirilən şahidlərdə çox ciddi fəsad verici ziddiyyətlər çıxacaq ortaya. İndi onu da inşallah Allah kömək olsun şahid olaraq görəcəksiniz. O ki qaldı Kamal Qılıcovun gəlib hadisə günü onun dediyinə görə 10 günü səhər gəlib deməsi ki, cəmaatı yığıb ki, İlkin günahkardır. Mən düşünürəm ki, mənim öz şəxsi fikrimdir. Yəni prokurorluq əməkdaşı bu prokurorluq əməkdaşlardır. Bunu deməməli idi. Zaten bir məhkəmə qurum olaraq bunu demir. Çünki istintaq gedir. Hətta biz dəfələrlə Nadir Mirzəyevlə şəxsən mən özüm görüşmüşəm bununla bağlı. O da deyib ki, sizin qardaşınızın qatil olub olmadığı hələ təsdiqlənməyibdir. Araşdırma gedir. Bunu Nadir Mirzəyev, istintaq qrupunun rəhbəri, baş müstəntiq olaraq dəfələrlə mənə deyib. Mənə çox təəccüblü gəlir ki, Kamal Qılıcov nəyə görə bu, əslində bu sizcə bu hadisə iki qarşı tərəfin bir-birinin daha da qanlı düşmən olmasına gətirib çıxartmazmı? Belə olmuş olsa belə, hətta İlkin cinayət etmiş olsa belə, Allah uzaq eləsin. Mən düşünürəm ki, bu heç də xoş qarşılanmayan bir şeydir. Düşünürəm ki, bunu yəqin ki, istintaq orqanları və dövlət xüsusi xidmət orqanları bununla bağlı düşünürəm ki, hər hansı bir ölçü götürə bilər inara. Mən öz şəxsi düşüncəmi deyirəm, indi bəlkə də qaydalar bunu demir. Bu, mənim şəxsən bir ilkinin qardaşı kimi bunu mən xoş qarşılamadım. Burada biz onu bunu dəfələrlə deyirik ki, nəyə görə polis qurumları və xidmət xüsusi orqanlar tərəfindən, yəni söhbət polisdən, prokurorluqdan nəyə görə davamiyyətli olaraq İlkinin cinayətkar olmasını o ailənin beyninə yeridirlər sanki. Mən ola bilər, burada ailə üzvlərindən kimlərsə bu cinayətkarın iştirakçısı ola bilər. İnanıram ki, da elə bir şey olsa cinayətə, əminəm ki, gecə-tezi Allahın köməyindən cinayət məsuliyyətinə cəlb olacaqlar. Bunun gecə-tezi var. Bu cinayət çılpaqlıqla asılıb ortaya qoyulacaq. Bunun gecə-tezi var. Dua edirəm Allahdan bu tezliklə baş versin. Amma doğrudan da bu xoş qarşılanmadı mənim üçün də ki. Bugün onu dəfələrlə gizlədirlər, amma bugün Arif özü sağ olsun ki, Arif özü bizə kömək elədi. Əmisi orada bildirdi ki, ifadəsində ki, saat 6-nın yarısında, gündüz Şəbnəm gələndə artıq Şəbnəm bilirdi ki, əmi də bilirdi evə çatmayıb Nərmin, baxın, Şəbnəm də bilirdi ki, bacısı evə qayıtmayıb, bildi xəbər vermişdi. 6-nın yarısında deməsinə görə qızın atası ilə görüşdü. Necə oldu ki, ata 9-da evə qayıdandan sonra xatırladı ki, qız yox. Bax, o məqama biraz ətraflı toxunmaq istəyirəm, üzr istəyirəm. Baxın, ata Qutqa dağından göndərir qızını və 1 saat yarımdan sonra narahat olub böyük qızını göndərir. Böyük qızı qayıdır, atasına deyir ki, Nərmin yoxdur. Ayrıca bunu yolda sarı taksi bindirib aparmaq istəyirdi. Ata narahat olan ata məntiqlə necə ondan sonra narahat olmaya bilər? Bax, bugünə kimi bu suallar bizə qaranlıq olaraq qalır. Bu işdə bir barışma maraqlıyıq ki, cinayət üçün açılsın. Çünki biz bugünə kimi zərər çəkirik və əziyyət çəkirik. Əslində, reallıqda belədir. Ki, biz fakt olaraq bu işin açılması üçün var gücümüzü qoymuşuq ortaya ki, cinayətin üstü doğru dürüst açılsın. Bugünə kimi də biz eşitmişdik ki, bəli, Rüfət özü də şəxsən bizim qohumlara demişdi ki, Arif gəlib bizə deyib ki, 3-4 gün əvvəl meyit tapılmamış demişdi. Qızın birdən meyidini buralara atarlar, gözdə qulaqda olun, diqqətli olun. Belə bir şey olsa bizə deyin. Onun şəxsən sizin çəkilişdə onun yoldaşı Zahidə xanım təsdiqlədi ki, 3 gün qabaq
3-4 gün qabaq Şərif Arif gəlib bizə deyib ki, Ürfətin yoldaşıdır. Gəlib bizə deyib ki, əgər uşağınız bizim uşağı birdən gətirməyidinizə də bura atarlar. Diqqətli olun, elə çox qorxmayın gəlib bizə deyin. Bunların hamısı zəncir kimi bir-birini bağlayır ki, polis də 3-4 gün qabaq onlara gəlib deməsi ki, qızınız tanınma sağlı olsun, nəyindən tanıyarsınız. Vəkilin suallarında üstə düşürlər onu. Demədi. Bəli, biz onu biz onu deməmişəm onu. Deməmişəm. Hətta mən orada istədim sual verəm ki, hakim də dedi ki, siz sual verə bilməzsiniz. Mən sual vermək istəyirəm ki, Ürfətin özünün evinin o polislə necə yoxladınız? Həyətlərini, biz də bilirik, hamının həyətləri elə və sadə yoxlanıbdır. Evin heç bir içi, heç kimdə yoxlanmayıb. Bunu bütün kənd sakini, qonşular ətlər, hamı dedi ki, evlər yoxlanmayıb. İlkin altından tutulmasını da özləri təsdiq eləyir. Bunların hamısı artıq yavaş-yavaş inşallah üst asılır. Olmayan bir cinayəti varmış kimi göstərib, günahsız bir adamı hansısa cinayəti örtbasdır eləmək niyyəti ilə məhkum eləmək istəyirlər. Mən məhkəmənin gedişinə baxdım, orada ümumiyyətlə hakim özünü hakim kimi aparmırdı, hakim özünü prokuror kimi aparırdı. Təqsirləndirilən şəxsin, vəkilin və ya məhkəmə prosesində tərəf olan istənilən şəxsin hər hansı bir şahidə limitsiz sual vermək imkanı var, hüququ var. Cinayət Prosesual Məcəlləsində yazılan ən bəsit hüquqları belə hakim pozurdu və bir şey də deyim, mənə Nərminin əmisinin ifadəsi çox maraqlı gəldi. Məsələn, o təqsirləndirilən şəxsə deyir ki, ilkin müəllim, hər şeyi qoyaq bir tərəfə. Bir adam onun qardaşı qızını yandırıb öldürən adama müəllim deməz axı. Söyər, təhqir eləyər, dişin dibindən çıxan deyər, qarğış eləyər. Bu müəllim deyir, özü də çox sakitdirlər. Bir də mənə çox maraqlı gələn bu hadisə lap təzə baş verəndə yadınızdadırsa, ölkədə belə deyək də bir kampaniya başladılmışdı. Mən onda da etiraz eləmişdim ki, burada başqa detal var, burada başqa məsələ var, başqa şey oxşuyur. Çünki övladı, az yaşlı qız övladı yandırılıb öldürülən ana çıxıb prezidentdən ev istəməz. Öz dərdin, belə deyək, dərdinlə məşğullar, öz faciəsinlə məşğullar. Burada motiv başqadır. Amma bu işin prosesin detalları ilə maraqlandıqdan sonra, məsələn, bastırılan cəsəd yetişkin bir qadına məxsusdur. Yəni, bastırılan cəsəd Nərmin deyil. Sual çıxır, Nərmin hardadır? Və avtomatik olaraq bir dənə versiyə gəlir, insan alveri. Və mən düşünürəm ki, bu işdə, mənim şəxsi versiyam budur təbii ki, amma mən düşünürəm ki, bu işdə 99% ehtimalla insan alveri məsələsi var və hakimiyyət orqanları, dövlət orqanları insan alveri məsələsini örtbasdır eləməyə çalışırlar və o insan alverinlə məşğul olan şəxs və ya şəxslər artıq kimdirsə, dövlətdə çox böyük dayaqları var, öz işlərini görüblər və öz işlərini də örtbasdır eləmək üçün günahsız bir adamı həbsxanaya göndərirlər. Necə ki, biz bunu 2009-cu ildə baş verən Neft Akademiyasındakı hadisədə gördük. Hadisəni törədən başqa bir qrup, belə deyək, iştirak edən başqa bir qrup. Dövlət bu məsələni örtbasdır eləmək üçün günahsız gəncləri həbs elədi və ömrüyü həbsə göndərdi. Bu işdə də dövlətin marağı var, amma burada dövlətin birbaşa marağı yoxdur. Burada belə görünür ki, hansısa bu işin arxasında dayanan kriminal qrup dövlətdə çox böyük dəstəyə sahibdir və onlar öz imkanlarından, güclərindən, siyasi əlaqələrindən istifadə edib bu məsələdə bir kənd sakini olan İlkin Süleymanovu, heç bir arxası dayağı dəstəyi olmayan İlkin Süleymanovu həbs etdirməklə, məhkum etdirməklə bu məsələnin üstündən keçmək istəyirlər. Amma yenə deyirəm, mən tam əminəm ki, bu məsələdə İlkinin zərrə qədər günahı yoxdur. Öldürülən isə o bastırılan ümumiyyətlə Nərmin deyil. Nərmin hardadır? Dövlət bunda maraqlanmır. Məsələ burasındadır ki, açıq qalan çox ciddi suallar var və dövlət bu sualların arxasına düşməkdənsə çox biabırçı, 37-ci il, 38-ci illərin Sovet məhkəməsində bənzəyən biabırçı bir məhkəmə qurublar burada. Şovdur bu, teatrdır, məhkəmə deyil. Və bu məhkəmədə günahsız bir vətəndaşı məhkum eləmək üçün başlayıblar, belə deyək də, aktyorluq eləməyə. Mən prokurorun düz qarşısında, dövlət ittihamçısının düz yanında oturmuşdum, qarşısındakı, belə deyək, masada oturmuşdum. Dövlət ittihamçısı ümumiyyətlə prosesi izləmirdi. Əlində telefon WhatsApp-da kimləsə yazışırdı. Yəni, dövlət ittihamçısı bu qədər ictimai əhəmiyyət kəsb eləyən, prezidentin nəzarətə götürdüyü deyilən işdə əsas şahidlərdən birinin dindirilmə prosesində WhatsApp-da yazışır və telefona baxıb gülür. Adam prosesi izləmirdi. Adam, yəni, ağlı başqa yerdə idi və 2 dəqiqədən bir də dururdu vəkillərin verdiyi vəsadətlərə etiraz eləyirdi. Və tamamilə əsasız etirazlardır. Və yax, mən bundan əvvəlki müsahibəmdə də dedim, mənim özüm bilirsiniz məhkumluğum olub və 86 dənə ağır cinayətlər məhkəməsində prosesə çıxmışam. Bilirəm necə olur. Bu məhkəmə sifarişli məhkəmədir. Bu məhkəmədə konkret yuxarıdan hakimlərə göstəriş verilib. Yuxarıdan hakimlərə deyilib ki, torba tikin
Yuxarıdan hakimlərə deyilib ki, adamı məhkum eləyin və hakimlər də onu icra eləyirlər. Bu məhkəmə deyil, bu ümumiyyətlə məhkəmənin heç M hərfi yoxdur. Burada hər hansı bir ədalətli mühakimədən və ya hüququn hansısa dərəcədə, hüquqa hansısa dərəcədə riayət olmasından söhbət gedə bilməz. Əgər bu məsələdə dövlət həqiqətən də marağının olmadığını cəmiyyətə göstərmək istəyirsə, Baş prokuroru və Daxili İşlər Nazirini göndərsinlər Tovuza, bu iş təzdən araşdırılsın. Mən buradan İlham Əliyev, Azərbaycanın prezidentinə, Daxili İşlər Nazirinə, Baş prokurora çağırış edirəm. Günahsız bir Azərbaycan vətəndaşını məhkum eləməyin. Azərbaycan xalqı da bilir ki, bu işin başında duranlar kimdir. Ortaya çıxsınlar, əllərini qoysunlar vicdanlarının üstünə. İlkin, niyə ki ilkin? İlkin ilk gördümə qurban gedir. Çünki gündə ilkinin ədalətli məhkəməsi getməsini istəyirik. İlkinin ədalətli oyunu getməsini istəyirik. Biz ilkinə azadlıq istəyirik.